nə deyirlər də canlı bağlantılarımıza keçirik. Belə ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin nümayəndə heyəti Parisdə keçirilən Dünya Heyvan Sağlamlığı Təşkilatının nümayəndələri Assambleyasının 91-ci Ali Baş Sesiyasının açılış mərasimində iştirak edir. Bəs heyvanların rifahı konsepsiyasının əsas məqsədləri nədən ibarətdir? Layihə ilə bağlı detalları əməkdaşımız Fidan Mədətova çatdıracaq. Salam Fidan, eşidirik səni, buyur. Salam, hər vaxtınız xeyir olsun. Bəli, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin nümayəndə heyəti Paris şəhərində keçirilən Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının nümayəndələr Assambleyasının 91-ci Ali Baş Sesiyasının açılış mərasimində iştirak edir. Qeyd edək ki, hazırda dünyada vahid sağlamlıq konsepsiyasının tərkib hissəsi olaraq heyvanların rifahı konsepsiyasında tətbiq olunmaqdadır. Bu konsepsiyanın əsas məqsədi isə insan və heyvanların sağlamlığı, eləcə də ətraf mühit kontekstində birgə əlaqəli fəaliyyətlərin həyata keçirilməsidir. Proseslə bağlı bütün detalları bizə çatdırması üçün hazırda bizim canlı bağlantıda Qalib Əbdüləliyev sözü gedən qurumun şöbə müdürü canlı bağlantıdadır. Salam Qalib bəy, detalları sizdən öyrənək. Ümumdünya Heyvan Sağlamlığı Təşkilatında həm heyvan sağlamlığı, həm vahid sağlamlıq, həm də ətraf mühitin təhlükəsizliyin qorunması üçün bir sıra istiqamətlərdə fəaliyyətlər həyata keçirilir. Bu fəaliyyətlərdən ən yeni istiqamətlərdən biri heyvan rifahının qorunmasından ibarətdir. Və qeyd edeyim ki, təşkilatın 5 region üzrə ofisləri var. Bunun biri Avropa regionudur və biz də Avropa regionuna daxilik və bizdən bir yerdə Avropa regionuna bütövlükdə 53 ölkə daxildir. Hazırda Ali Baş Sesiyada müzakirələr zamanı bizim həmin demək, heyvan rifahı üzrə Ali Komitənin üzvlüyünə namizədliyimiz irəli sürüldü və qəbul olundu. Və bu ondan ibarətdir ki, bu heyvan rifahı üzrə komitənin üzvlüyündə 5 ölkə iştirak edir Ali Komitədə. Bunlardan ikisi Avropa Birliyinə daxil olan ölkədir, İrlandiya və Portuqaliya. Və 3 ölkə isə Avropa Birliyinə daxil olmayan ölkələr, Azərbaycan, İsrail və Bosniya və Hersegovinadır. Onu qeyd edeyim ki, bu bizim üçün Ümumdünya Heyvan Sağlamlığı Təşkilatından göstərilmiş böyük bir etimad kimi qəbul oluna bilər. Və bu ilki sesiyada bundan başqa həm də ölkəmizin xırdabuynuzlu heyvanların tamamen azad olunma statusu təsdiq olundu. Bizə ölkəmizə sertifikat verildi. Bu da mühüm bir uğurdan ibarətdir. Heyvan rifahı üzrə rəhbər komitənin üzvlüyünə seçilməyimiz bizə imkan verəcək ki, Avropa standartlarına uyğun bu sahədə hazırlanan təlimatların, standartların hazırlanmasında iştirak edək və təbii ki, burada bizim ölkəmizin maraq dairəsində olan məsələlər nəzərə alınacaq. Bundan istifadə edərək öz ölkəmizdəki qanunvericilik aktlarını təkmilləşdirək və bu sahədə, bizim sahədə də hələlik görəcək işlərimiz çoxdur və hazırda baytarlıq haqqında Azərbaycan Respublikası qanunu işlənilməkdədir ki, bu məsələlər orada da nəzərə alınacaq. Eyni zamanda bütün məsələlərdə iştirak eləmək, ekspertlərin müəyyənləşdirilməsi, təlimlərin təşkili, mütəxəssis hazırlıqları, hətta ali məktəblərdə karikulumların müəyyən istiqamət üzrə təlimatların hazırlanması da bizim fəaliyyət sahələrimizə daxildir. Və güman edirik ki, indi hazırda planlaşma gedir və bu ilin sonuna qədər artıq görəcəyimiz işlərin ilkin nəticələri bilinəcək. Təşəkkür edirik çatdırdığınız məlumatlara görə. Bir daha qeyd etmək istəyirəm ki, Azərbaycan Avropa regionunda heyvan rifahı platforması üzrə Ali Komitəyə üzv seçilmişdi. Bu prosesin detallarını və Azərbaycan üçün hansı töhfələri olduğunu elə canlı bağlantıda həmin qurumun şöbə müdiri Qalib Əbdüləliyevdən öyrəndik. Hələ ki çatdıracağım məlumatlar bundan ibarət idi. Söz yenidən xəbər mərkəzindədir. Təşəkkür edirik Fidan.